Atasyon! Son dövrlərə qədər 114 şagirdin təhsil almağa yeri yox idi. Fevral və mart ayları idi. Burada güclü küləyin ardınca güclü yağışlar yağmağa başladı. Bir səhər yuxudan ayılıb gördük ki, məktəbimiz yerlə yeksan olub. Və bundan sonra Cote d'Ivoire'ın Sakosu qərb bölgəsində yeni bir tikinti layihəsi meydana gəlir. UNICEF məni tapdı və onlar çətinliklərimizdən xəbərdar olduğunu söylədi. Bura gəlib cəmiyyətimiz üçün plastik materiallardan hazırlanmış kərpiclərlə 3 sinif otaqları tikəcəyini dedilər. Bu mənə çox gülməli göründü. Zarafat bir tərəfə. UNICEF Conceptos Plasticos və ya Plastik Konseptlər adlı Kolumbiya şirkəti ilə əməkdaşlıq edir. Bu sinif otaqları kifayət qədər dözümlü, təhlükəsiz, suya və yanğına qarşı davamlıdır. Bu normal, ənənəvi kərpiclərlə tikilmiş sinif otaqları ilə müqayisədə daha uzun ömürlüdür. Bu tikinti layihəsi çərçivəsində tullantı plastiklər toplanaraq yüksək keyfiyyətli tikinti kərpizinə çevrilir. Plastik binalar, aydındır. Gəlin gözləyə görək, ardınca da məktəb binası sanki yerdən yaranmağa başladı. Mən bunun canlı şahidiyəm. Bu, bizə ümid verici görünür. Layihə Fildişi sahillərində minlərlə digər uşağa da ümid verə bilər. Conceptos Plasticos daha çox plastik tullantıları kərpizə çevirmək üçün iri bir fabrik tikir. Əvvəlki binamız yaxşı deyildi. UNICEF gəlib bizim üçün bu binanı tikdi. Bu çox xoşumuza gəldi. UNICEF bildirir ki, paytaxt Yamasukuro'da gün ərzində 280 ton plastik tullantı əmələ gəlir və bu tullantının cəmi 5%-i təkrar əməl olunur. Plastik kərpiz layihəsi 25 mindən çox uşaq üçün məktəblərin inşa edilməsi və az təminatlı icmalarda qadınların işlə təmin olunması məqsədini daşıyır.